Xəzər Media Mərkəzi və Alma Medov Media təqdim edir. Xeyrxahlıq heç bir insanı kasıb etməz. Əksinə, daxili aləmini və mənəviyyatını daha da zənginləşdirər. Kasıb özünü bircə anlıq xoşbəxt hiss etmək üçün son qəpiyini belə başqaları ilə bölüşməyə hazırdır. Necə deyirlər, kasıb rəyə geniş olar və biz bunu dəfələrlə çəkdiyimiz eksperimentdə şahid olmuşuq. Sahib olduğu ən xırda nələri isə başqaları ilə bölüşmək kasıbı dünyanın ən xoşbəxt insana çevirə bilər. Ancaq gəlin görə cəmiyyət bu xoşbəxtliyi həmin insanlara bəxş edirmi? Xanım, bir dəqiqə olar sizə, Xanım, bilirəm tələşdir sizə, amma mən istəyirdim. Mənim üstündə xırda pulum yoxdur. Yox, yox, xanım, pul lazım deyil. Sadəcə mən deyirdim sizə ki, mən özüm sizə pul vermək istəyirəm. Yəni, götürəsiniz. Siz danışırsınız, bunu sizə daha çox gəlir. Yox, xanım, baxın, mən sizə bir söz demək istəyirəm. Mən kasıb insanam da, yəni baxın burada yazılıb ki, xeyrxahlıq insanı kasıb etməz. Mən sadəcə özümü xoşbəxt hiss etmək üçün istəyirəm ki, imkanım çatdığım qədər insanlara kömək əlim uzadım. Yəni kömək edim. Yox, siz neynisiniz? Yox, mən sizə pul vermək istəyirəm, xanım. Yox, mən özümü xoşbəxt hiss etmək istəyirəm, ona görə mən istəyirəm, sizə verim. Yəni siz 5 min... Niyə verirsiniz ki, xanım? Yox, xərcləyərsiniz, çox sağ olun. Çox sağ olun, yaxşı. Kasıb bir insanam. Özümü xoşbəxt hiss etmək üçün istəyirəm ki, kiməsə kömək edeyim. Yəni bu dünyada yeganə yoludur ki, insan kiməsə kömək edəndə özünü xoşbəxt hiss edir, düzdürmü? Mən istəyirəm sizə 1 manatı verim ki, özümü xoşbəxt hiss edeyim. Götürün də 1 manatı. Yəni sağ ol. Kasıb insanam. Özümü xoşbəxt hiss etmək üçün istəyirəm ki, kiməsə kömək edə uzadım. Çox sağ ol, qardaş, 1 manat verdiyinə görə. Xəzər TV çəkmişdik. Hal-hazırda mən istəyirəm sənə pul vermək. Yəni, götür bu pulu, özümü xoşbəxt hiss edeyim. Yəni, mən belə fikirləşirəm. Sən bu məntiqi necə qəbul edirsən? Bəlkə ona verəsən. Yəni, səndən pis olan, vəziyyətdə olan insanlara verin pulu. Bəli. Oldu qardaşım, o da düzgün məntiqdir. Sağ olun. İstədiyin xoşbəxtlik var, hə? Ha. Bunu götür. Hə, bu xoşbəxtlik. Elə mən də xoşbəxt olun, sən də xoşbəxt. Sən də xoşbəxt olun. Yəni, 2 qat xoşbəxt olacaq və özümü xoşbəxt hiss etmək üçün istəyirəm sizə pul verim. Yəni, götürə bilərsinizmi? Götürün pulu. Götürün bunu. Çoxsa elə bil, mən götürmüşəm. Sən ona ehtiyacı olan bir adama ver. Sən də xoşbəxt ol, o da xoşbəxt ol. Onda siz verdiniz manatı, onda mən elə edirəm ki, yəni bu manatı nəyə görə verirsiniz mənə? Başqa birinə verə bilərsiniz. Sağ olun, qardaş. Qardaş, heç qardaş, mən sadəcə sizə pul vermək istəyirəm. Yəni, gördüm ödənişə edirsiniz, kömək eləmək istəyirəm. Götürün pulu, yəni bununla ödəyin də xahiş edirəm. Yox, pulu başa düşürəm. Yox, pis başa düşürəm, nə qardaş? Bizim necədir, burada yazılıb, xeyrxahlıq insanı kasıb etməz. Sadəcə istəyirəm ki, sizə kömək eləyim də, yəni, özümü xoşbəxt hiss edeyim. Mən də bir kasıb edin. Yəni, pis bir şey yoxdur. Allah canını sağ olasın. Bunun axırına kimi işlədən şəkərlərini ala bilmərsən. Və cibimdə olan pulda heç yuxuma girir. Yetişdirəməz sonunda qeydir. Yox, ey qardaş, yəni burada mən elə bir şey təklif eləmədim ki, sadəcə... Mənim belə maşın gəlmə. Mənim fikrimcə, qardaş, bizim necədir, pul qazanmaq asandır, amma düzgün yola, düzgün yerə xərcləmək ondan da çətindir, qardaş. Mən narahat olum, mən bilirəm pulu necə qazanmaq, harı xərcləmək, ondan narahat olum. Qardaş, məncə sənin heç ürəyimin xeyrxalqlığı nə qədər pula dəyir, sən onu bilirsənmi? Yəni, heç o haqda anlayışın varmı? Yəni, sözlə nə demək istəyirsən? Yox, qardaş, bu sən nə demək istəyirəm? Sadəcə S-class deyirsən, nə bilim, nə maşın deyirsən də. Amma mənim fikrimcə, həyatda elə şeylər var ki, o pulla ölçülməzdir. Xoşbəxt olmaq üçün bahalı maşın sürmək və yaxud da çoxlu cibində pul olmağı elə də önəmli deyil. Heç vacib də deyil. Ən əsası, ürəyimin xeyrxalqlığı nə qədər olması vacibdir, inan qardaş. Sən deyirsən, pul vacib deyil, hə? Xeyrxalqlığı elə bu günə qalıbsan da. Nə gün deyil? Belə nə qədər yaşamaq fikrin var ki sən? Qardaş, bir sən deyil, belə de ki, mən eksperimenti bir çəkirik də. Ən vacib söz nə demək istəyirəm? Əsas məsələ nə qədər yaşamaq yox, əsas məsələ necə yaşamaqdır, bildinmi qardaş? Həyatda elə şeylər var ki, puldan daha vacib və qiymətlidir. Məsələn, bir insanın xoşbəxtliyi onun üçün hər şeydən üstündür.
Xoşbəxtlik üçün isə nə çox pul, nə var dövlət, nə bahalı maşın, nə də ki tutduğu mövqe lazımdır. Qəlbin təmiz və xeyirxahtırsa, yaşamağa yerin, yeməyə bir tikə çörəyin varsa, bax o zaman sən xoşbəxtsən.